Hər vaxtınız xeyir. Məzəli olanlara baxırsınız. Bu olanlar çox fərqlidir. Gülməli, məzəli. Çox əylənəcəksiniz. Hazırsınızsa başlayaq. Bu oynaq quzu deyəsən özünü it hesab edir. Bəlkə də onu həyətdə bir yerdə böyüdüyü itlə dostluğu təsir edir. Yoxsa bu balaca heyvan bu qədər atlanıb düşməzdi. Amma it deyəsən quzuya baş qoşmaq istəmir axı. Masanın üzərində sosis parçasını görən ac pişiyin gözündə işıq gəlir. Bir müddət yiyib yeməkdə tərəddüd etsə də, vicdanı ilə acılığı arasında qalan pişik ikincini seçir. Sığın ədəb-ərkanla yol keçir. Əvvəl sağa baxır, sonra sola baxır. Uzaqdan gələn avtomobilin ona yol verdiyini görüb, ağır addımlarla qarşı tərəfə keçir. Baxan kimi bilinir ki, oxumuş elmli heyvandır. Mədən oldum belədir də. Rottweiler cinsli itdir, yəqin ki, hələ heç kim belə xoşbəxt görməyib. Əslində təhlükəli sayılan bu it trampolin üzərinə atlanaraq yaşamadığı uşaqlığına qayıdır. Kərtənkələlərin keyfi yaxşıdır deyəsən. Onlar üçün məxsusi olaraq hazırlanan kreslolarda oturub ətrafı seyr edirlər. Yaxşı yaşamaq gözəldir, amma lap yaxşı yaşamaq ondan da gözəldir. Xizəkçi sürüşmək üçün hazırlaşsa da, kəklik ona imkan vermir. Quş ondan bir addım da olsun aralanmır. Xizəkçinin işi deyəsən çətin olacaq. Bu quşu azdırmaq lazımdır. Amma necə? Qatar oyuncağı da o qədər fırlandı ki, başı gicəlləndi. Bir qədər yuxlamaq qərarına gəldi. Qatar isə elə hey fırlanır. Belə fırlansa axırda uşaq yuxusunu qarışdıracaq. Mən balaca rəssamam, mənə kağız verin. Şeir çəkmək istəyirəm. Amma deyəsən, kağız tapmadı. Yəqin ona görə də öz rəsim əsərini balaca bacısının üzərində tədqiq etməyə qərar verdi. Qara qələmlə körpəni zebraya bənzədən balaca rəssam, ondan nə üçün belə elədiyini soruşanda, axı, mən zebraları sevirəm, dedi. Həqiqətən də burada anlaşılmaz nə var axı. Anlaya hər şeyi başa salmaq lazımdır.
Yeah, but your sister doesn't need to be a zebra, babe. But I love being a zebra. Əkiz körpələr heç cür yola getmirlər. Onlar qardaş olsalar da, bir əmziyi bölüşə bilmirlər. Məncə əmziyi ortadan yarı bölmək lazımdır, qardaş malı kimi. Çox naq yerə bu tutuquşun əsəbləşdirirlər. Onun qəfəsini qırmaq nəyə lazım idi? Tutuquşu qəfəsi yerdə parçalamış halı görüb, açdı ağzını, yumdu gözünü. Həmin adam isə deməyə bir söz tapmadı. Günlük bu qədər. Məzəli olanlar hər gün elə bu vaxt sizin görüşünüzə gələcək. Siz də fəal olun, verilişimizdə iştirak edin. Məzəli videolar çəkib göndərin. Biz də göstərək. Sabah yenidən görüşəcəyik. Sağ olun.